Rəsmi Bakı Rusiyaya etiraz notası təqdim edib. Xarici İşlər Nazirliyindən verilən məlumata görə Rusiyanın ölkəmizdəki səfiri Mikhail Bocharnikov Xarici İşlər Nazirliyinə çağırılıb və nazir müavini Xələf Xələfov onunla görüşüb. Səfirə Dağlıq Qarabağda yaradılan qanunsuz rejimin təmsilçiləri Masis Mayelyan və Lernikova Hanisyanın Rusiyaya səfər etməsi ilə əlaqədar nazirliyin etiraz notası təqdim edilib. Bu kimi səfərlərin təxribat xarakteri daşıdığı, Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə qarşı yönəldiyi vurğulanıb, danışıqlar prosesinə zərbə vurduğu və iki ölkə arasında mövcud olan səmimiyyət və yüksək etimada kölgə saldığı Rusiya tərəfinin diqqətinə çatdırılıb. Səfir Rusiya tərəfinin münaqişə üzrə mövqeyinin məlum və dəyişməz olduğunu, eləcə də hər hansı tanınmamış qurumların nümayəndələrinin Rusiya ərazisinə daxil olmasının bu ölkənin rəsmi mövqeyini əks etdirmədiyini vurğulayıb.